Hürmetli Avar TV Zaqatı alanın izleyicilerim, bugün 5 aprel 2016 tarihte Avar TV Zaqatı alanı kanalı burada Makko kendinde yerleşen Cerime Ağılında salınmış Qamış Dala kent sakini Şansu Hanım'a məxsus bu Qamış mallarını mallarını size gösteririk. Hansı ki bu canış malları Paşanın Qudaxu sahəsinə girmiş. Orada olan cemaatin özel torpağında yerleşen fındık sahələrinə, orada ekilmiş buğda sahələrinə, diğer sahələrinə çok ciddi ziyan edilmiştir. Bunları bura Cərimə ağına salmaq için bizim Paşan kənd tərəfi, cemaati tərəfindən təyin edilmiş gözəkçi getirmiştir ve dünəndən bunlar buradadır. Biz her halde bu malların sahibi bunu görür. Ondan xahiş edər, gəlir əli mallarına yerlik eləsin. Böyle başlı başına malları bırakmasın. Ve qonşu kənd olan Paşan kəndin cemaatini da narahat eləməsin. Hörmətlə, çok sağ olun. Gələn görüşlərlə, sağ olun.